Salam, Real İntervyu efirdədir. Azərbaycan ziyalıları, Azərbaycanın tanınmış sənət xadimləri böyük qələbənin sevincini yaşayırlar və bu sevinçlərini bölüşürlər. Hazırda bizim həm söhbətimiz, sevimli sənətkarımız Yaqub Zuruşudur. Yaqub müəllim, hər vaxtınız xeyir. Təşəkkür. Yaqub müəllim, nə hisslər keçirirsiniz bu böyük qələbədən sonra? Nələr yaşayırsınız? İnanırsınız, Kamran Bey, hər dəfə danışanda bu məsələnin haqqında mən çox kövrəyə oluram, çox kövrəyə adamam mən ümumiyyətlə. Ona görə ki, bu zəfər mənim üçün və Azərbaycan xalqı üçün çox böyük bir zəfəridir. Amma bununla birgə icazə buyurun ki, əvvəl, hər şeydən əvvəl mən hörmətli cənab prezidentdən təşəkkürümü bildirim, Ali Baş Komandadan, düzgün siyasətlə, düzgün hərəkətlə, düzgün baxışla və birləşmiş xalqla və birləşmiş ordu ilə bu siyasəti necə düzgün yerinə qoydular. Və mən indi başımı uca tuturam dünyada, bunlar deyəndə kövrəlirəm. Yaqub müəllim, biz bu böyük qələbəni yaşayırıq və bu böyük qələbə əlbəttə ki bir birliyin həm də nəticəsi idi. Yəni Ali Baş Komandanın rəhbərliyi ilə xalq bir oldu, bir hədəfə vurdu. Bax, o birliyi biz sizin iştirakınızla görmüşük 30 il öncə meydanlarda. Nə dəyişib? Bilirsiniz, mən hələ sözümü davam etdirəcəydim. Onu da deyim, sonra qeydim sizə suala. O qədər çox sevinçlisiniz. Bəli, xalqımızdan da çox təşəkkür edirəm. Şəhidlərimizin ailələrindən ki, necə bu uşaqların bu məsələnin üstündə qurban veriblər, şəhid olublar. Bunları necə biz dəstəkləməliyik, necə olacaq? Onlardan təşəkkür edirəm. Necə biz əl-ələ verdik? Hamımız bir yerdə, hətta musiqiçilər də hamımız əl-ələ verdik bu məsələnin üstündə. Və sizin sualınıza qayıdıram. Mən istəyirsiniz düzgün deyim də. Düzgün budur ki, 89-da ki mən Azərbaycana gəlmişdim, onda Azərbaycanda birliyi görmüşdüm, müstəqillik zamanında. Bəli. Hamı bunu bilir. Mən Azadlıq meydanında da sözlərimi demişdim. Lazım da ətişlər edəyəm. İnsanlar edəyəm. Bəli, bəli, bəli. Bir də indi gördüm. Və bu birlik mən arz edərdim ki, əbəd olsun. Həqiqi mənada birlik hamı əl-ələ verdi. Ordu bir tərəfdən, əskərlərimiz bir tərəfdən, xalqımız bir tərəfdən bu məsələ gördünüz ki, necə düzgün. Mən, Kamran Bey, inanırsın, müharibə başlayanda yoldaşıma dedim, bu müharibə bir aydan sonra qutulacaq. İlə ki, bunlar sürətlə, orqanayz, düz, təmiz yedirdilə qaba, mən dedim, bunlar hamısı kurs görmüş bir ordudur. Və indi necə baxıram bu məsələ? Dünyada o gündə televizyondan mən birində dedim. Dedim ki, vətən yolunda, torpaq yolunda hansı millət qalxıb, hüququn alıb, qoruyub, o millət dünyada çox yüksək səviyyədə tanınır. Bəli. İndi biz Azərbaycan xalqı kimin necə yüksək səviyyədə tanıyırlar? Hər yanda, Amerikada daim Azərbaycandan söhbət. Qüdrətli Azərbaycan artıq. Bəli. Göründü bir daha. Uyanış da budur ki, cəmaat özünə gəldi, gördü ki, bəli, dünyada bir tənə Qarabağ var, Azərbaycandır. İçində zorla bunu özlərinə çıxar. Dünya Azərbaycanları birləşdi, yəni. Daim Qarabağdan mənə məsələlər göndərirlər. Qarabağ hansı illərdə Azərbaycan olub, Şuşa necə qalası düzəlib, belə bunların hamısı mövzudur, gərək oturaq, belə yaxşı-yaxşı söhbət edək. Və indi onlar da bizə çox yüksək səviyyədə baxırlar. Yaqub müəllim, gəlin danışaq sizin yaradıcılığınızdan və o yaradıcılığınız ki, məhz Qarabağ məsələsinə
həm 30 il ərzində, həm də bax bu 27 sentyabrdan 10 noyabrə qədər bu məsələyə bir növ pərçimləndi deyək. Yəni bu məsələ bu hadisələri tərənnüm elədi. Bəli. Nələr var? Hansı mahnılar var əlbəttə? Sizin bu suala cavab vermədən əvvəldə bir məsələni də istərdim ünvan eləyəm. Əlbəttə. Sonra yadımdan çıxır. İndi məsələ burasındadır. Mən bilirəm ki Azərbaycan dövləti başda cənab prezident olaraq böyük imkanlar var ki şəhidlərimizin ailələrinə baxsınlar. Amma xalqımız bunlara da dəstək verəndə o şəhid ailələr görür ki yox, bu xalq elə belə xalq deyil. Hətta yaxın dursan, gedirsən keflən soruşur, ana necəsiz, oğluz Allah rəhmət eləsin, bu özünə güvənir. Özünə güvənir ki, mənim xalqım mənim dalımda dayaq. Mənim mediyada, baxsaz mənim Instagram səhifəmə ya Facebook səhifəmə baxsaz, hamısı mən, çox mənim mahnılarım, biraz milli hallar var onun içində. Çünki mən çox qurbət çəkmişəm. Çox narahat çəkmişəm. 41 ildir, 42 ildir Təbrizdən çıxmışam. Və həmişə bu ünvanda yaşamışam ki, mən milli bir insan kimin, mən milli mədəni xadim kimin özümü göstərəm. Bax, bunu mən həmişə özümə güvənmişəm. Ona görə çox mahnılarım var mənim. Və bu axırı vəxtlərdə də bir də Kəlbəcərə çox gözəl şeir yazmışdılar. Murovun otayı bizim vətəndir. Mən də onu əlavə elədim. Arazın otayı bizim vətəndir. Onu mən musiqisində özüm yazmışdım. Bu şeiri də Mürvarid xanım yazmışdı. Mürvarid xanım adı gözəl ova. Çox gözəl şeiridir, bilməm. Bəzi kanallarda da bunu biz qəra kimin oxuyurdular. Və onunla əlavə bir 5-6 dana mahnı yazmışdım və radiolara təqdim elədim. Onlar da verdilər. Məsələn, Məmməd Araz'ın sözlər vardı. Bu gün gərək hər anımız vətəndəsin, qılıncımız qalxanımız vətəndəsin. Məsələn, bunları çox gözəl bir sözlərdir. Yəni, ruhu oyadan, milli ruhu oxşayan, onu tərənnüm eləyən demək, mahnılar var. Xalqımıza arzularınız Yaqub mən bu bayram günlərində və bu sevinç əlbəttə ki, baxın, 10 noyabrdan bu yana davam eləyir, bu qələbə sevinci davam eləyir və bir daha sizin arzularınızı eşitmək istərdik. Mən həqiqi mənə də elə bir arzum yoxdur. Mən istəyim şəraitə dünyada çatmışam. Azərbaycanda sevmişəm, sevilmişəm. Azərbaycanın vətəndaşlığı ən mühümmi bir mənə bir məsələ idi. Onu cənab prezident mənə təqdim eləmişdi. Neçə dənə vətəndaşlığımla birgə, aman onlara da toxunmamışdı cənab prezident. Onlar da yerində durur. Aman Azərbaycanla çox fəxr edirəm. Və mən bir dənə arzu, bunu gördük. Bunda çox sevindici hal oldu mənə. Çünki baş aşağı qalırdı, xaricdə, konsertlərdə hamı sual edirdi. O Qarabağ məsələsi necə olacaq? Mən biraz cavab verə bilmirdim. Nə deyim axı? Xudafərini mən görəndə də belə elə ürəyim niskilə doldu. Siz niyə niskilə doldu ürəyim? O zaman mən ayrılığı çəkəndə 98-də Roşən İsaqla Nizami bəy bunu çəkirdi. Biz bir dana orada fragment tapa bilmədik ki, o ayrılığın o şöbəsindəki əllər verirlər, qızınlar oradan bir-birinə çata, ora yerləşdirək. Nəhayət onu biz kompüterlə yığdıq. Və ayrılığa da baxsaz, görəcəksiniz ki, orası kompüterlə yığdıq. Çox da uzun müddət çəkdi. Onda kompüter hələ öz yerini tutmamışdı. Bəli, 98-də, 99-da. Və ulan dərimizdə bu mahnıdan çox xoşu gəldi o zaman. Neçə dəfə mən onun qəbulunda oldum. Dedi, yaratdınız bu mahnını. Həm musiqisi yaratdınız, həm də klipin. Mən bir arzum yoxdur. Arzum ancaq Azərbaycan xalqının xoşbəxtçiliyi, firavanlığı, o taybətə mənə dəxli yoxdur. İkisi də mənə eynidir.
Təbrizlə Bakı ya başqa şəhərlər Otay Azərbaycanda yaptı. İkisi de mənim için doğmadı. Ona görə özümü çox doğmayı istəyirəm. Özümü bir doğrudan bir gözəl, həqiqi mənada bir Azərbaycan vətəndaşı tanıyıram özümü. Əqəməm, təşəkkür edirik. Çox sağ olun. Fikirlərinizə görə və bir daha bayramımız mübarək deyirik. Təşəkkür, mən də sizə təbrik edirəm. Və sizdən təşəkkür edirəm, Real TV-dən təşəkkür edirəm başda. Emir Şahin Bey olarak və sizdə kameraman da çok sağ olun. Öpürüm hamınızı. Həmsöhbətimiz Azərbaycanın sevilən sənətkarı Yaqub Zurovçu idi. Salamat qalın. Qarabağ bizimdir.